İraqdan 2200-dən artıq insan vəbaya yoluxub. Bu məlumatı Birləşmiş Millətlər Təşkilatının xüsusi nümayəndəsi araşdırmasında bildirib. BBC-nin məlumatına görə yoluxanların sayı sürətlə artır və oktyabr ayının ortalarında bu rəqəm əgər 1800 nəfər təşkil edirdisə, hazırda 2200 nəfəri keçib. Xəstəliyin əsas səbəbi kimi ölkədəki su qıtlığı əsas göstərilir. BMT-nin məlumatına görə vəbanın əsas yayılma ocağı Bağdad ətrafı və Babil əyalətindədir. Xəstəliyə yoluxanlardan 20% uşaqlar olduğu da məlumdur. Bu, İraq ərazisində ilk vəba epidemiyası deyil. 2007-ci ildə 4000-dən çox adam bu xəstəliyə yoluxmuşdu. Həmin il 24 nəfərin həyatını itirdiyi rəsmiləşdirilmişdi. 2012-ci ildə isə ölkənin ən böyük şəhərlərindən biri Kərkükdə 300 nəfərin vəbaya yoluxduğu ortaya çıxmışdı. Həmin epidemiya zamanı insan itkisi də qeyd alınmışdı və mütəxəssislər həmin ölkələrə, yəni İraqa getməyi hələ ki heç kəsə tövsiyə etmirlər.